İşğaldan azad edilmiş ərazilər təbii və mədəni irslə zəngin olduğundan qış turizm potensialı genişdir. Bunu ITV Xəbər açıqlamasında Dövlət Turizm Agentliyinin sədrinin müşaviri Kənan Qulzadə deyib. O bildirib ki, hazırda daha perspektivli istiqamətlər Kəlbəcər, Şuşa, Laçın, Hadrut tur istiqamətləridir. Regionun coğrafyası imkan verir ki, bir çox növ qış turizm növlərini burada biz gələcəkdə inkişaf etdirək. Hal-hazırda biz müzakirələr, araşdırmalar mərhələsindəyik. Konkret layihələr üzrə qərarlar verilənden sonra ictimaiyyətə bu haqda detallı məlumat veriləcək.